Ağsuda isə yük maşını aşıb. Hadisə Ağsu Kürdəmir İmişli yolunun rayonunun Ərəb Mehdibəy kəndindən keçən hissəsində qeydə alınıb. 48 yaşlı Hacı Qabul sakini Vasif Prizadə Şaqman markalı yük maşını ilə hərəkətdə olarkən qəflətən avtomobilin təkəri yerindən çıxıb və maşın aşıb. Nəticədə sürücü xəsarət alıb, o Kürdəmir rayon mərkəzi xəstəxanasına yerləşdirilib.